Simpsonlar insanların qorxduğu bir cizgi serialıdır. Həmmə bilir ki, bu multserial dünyada baş verənləri qabaqcadan bir neçə il öncəsi dəqiqliklə göstərib. Bu cizgi serialı masonlara məxsusdur. Bunları insanlara göstərməkdə məqsəd nədir? Ümumiyyətlə qabaqcadan dünyanın ssenarisini necə yazmaq olar? Bu çox qorxuncdur. Bu hamsa əlbəttə ki, yalandır, yoxsa hər şey tamamilə doğrudur? Bu gün biz elə bunu araşdırmağa çalışacağıq. Videonu axıra qədər izləyin, sonda sizi çox maraqlı nəticə gözləyir. Simpsonlar bir çox baş verənləri dəqiq qabaqcadan göstəriblər. Amma mən burada ən maraqlıları yığıb sizə təqdim edirəm. Gəlin yəni, elə 1-ci-dən başlayaq. Ebola virusu. 2014-cü ildə Ebola virusunun ən kütləvi yayılması baş vermişdi. Bu hadisə 9-cu mövsümün 3-cü epizodunda göstərildi. Bu 1997-ci ildir. March Bartın əhvalını qaldırmaq üçün ona maraqlı George və Ebola virusu kitabını oxumağa tövsiyə edir. Yəni 20 il öncə Simpsonlar Ebola-nın gəlişini deyiblər. Hətta koronavirusda onlar proqnoz ediblər. Bu bütün dünyada sensasiyaya uğrayıb. Simpsonları çox güman məsullar çəkir. Yəni mən başqa söz tapa bilmirəm. Növbəti proqnoz. Simpsonlar Trampın prezident olmasını 2000-ci ildə göstərmişdilər və bu hadisə 2017-ci ildə Trampın gəlişi ilə təkrarlandı. Kadrda sübutla görə bilərsiniz. Bu multserial insanı dəhşətə salır. Bu kadri heç nə inkar edə bilməz. Konspiraloqlar hələ də bunun üzərində fikirləşirlər. 3. Virtual reallıq Simpsonslar VR eynəklərinin görünüşünü göstərmişlər. Bu 1998-ci ildə çəkilmiş Karnaval Bart seriyasında olub. Orada bir ailə karnavala gedir. Oradakı əyləncilər arasında kompüterə qoşulmuş fərqli eynək taxaraq Yard vs Simulator oyununu oynayan uşaqlar görə bilərsiniz. VR eynək əyləncəsi yeni bir texnologiyadır, amma Simpsonslar artıq bunu 98-ci ildə göstəriblər. Növbəti proqnoz: Paris kilsəsində yanğın. 2019-cu ilin aprelinin 15-də Parisdə Notre-Dame kilsəsinin yanması xəbəri ictimaiyyəti şokka saldı. Təəssüf ki, bu doğrudan da baş verdi və daha da şoka salan o oldu ki, bunu Simpsonlar 19-cu mövsümün 7-ci epizodunda göstəriblər. Orada Homer qucağında Marge ilə Paris kilsəsinin çizgi filmin analoqu olan Springfield kilsəsinin daxilə olur və orada yanğın baş tutur. Görəsən daha nəyə bu multserial qəvacanı tapmış olacaq? Çünki arada çox pis hadisələr baş vermiş seriallar da var. 5. Ağıllı saat Apple Watch. Bəzi məqalələrdə iddia olunur ki, Simpsonlarda ağıllı saatın meydana çıxacağını, yəni Apple Watchun buraxılmasına 20 il əvvəl proqnoz ediblər. Buna sübut isə 6-cı mövsümün 19-cu seriyasından bir kadrdır. Bu 1995-ci ildə çəkilib. Seriyada Faulçı Lizaya 2010-cu ili göstərir və orada oğlanın biləyində daxili rabitə funksiyası olan saat göstərilir. Bəli, də Simpsonlardan ən populyar 5 proqnozu sizə təqdim elədim və burada artıq videomuz bitə bilərdi, amma mən sizə bütün məlumatları səhf verdim. Və hətta inandırmağa çalışdım ki, Simpsonlar doğrudan da hər şeyi proqnoz edir. Amma bu multserial ümumiyyətlə heç nəyi qabaqcadan proqnoz etməyib. Multserialın arxasında dayanan kult dəhşətli dərəcədə şişirdilib. Gəlin eyni faklara biraz başqa bucaqdan baxaq. Əslində bu videonu nəyə görə qərarə gəldim ki, çəkəcəm? Çünki bir çox sosial şəbəkələrin kommentlərində yorulduğum görməkdən ki, bu e, multiseriyaldan qorxuruq, bu multiserial hər şeyi tapır, maslanad və s. Yəni bu bu cür kommentlər məni bezdirdi. Ona görə mən fikirləşdim ki, belə bir video buraxım. Yəni həm maraqlı olar, həm də fikrimcə yəni bəzi insanlar e, multiseriyaldan əllərini çəkəllər. Gəlin yenidən bizim proqnozlarımıza qayıdaq. Ebola interneti partlatmağa və simsaların saxta qabaqdan görünüşlüyünü yaymağa başlamaq üçün bir kadr kifayətidir. Aydındır ki, bir çoxları bu məlumatları yoxlamadı. Ancaq biraz vaxt sərf etsəniz, görəcəksiniz ki, Ebola virusu 1976-cı ildən peydə olunub, məlum olunub. İlk dəfə Afrikada kəşf edilib. Bu düzgül seriyalı lağ etməsi və ya sadə dövrümüzün məşhur hadisələrinə İstinad etməsi ilə tanınır. Yəni 90-cı illərdə epidemiyalar haqqında məlumatlar tez-tez xəbərlərdə yer alırdı. Buna görə də müəlliflər bunu öz sənərlərində göstərdilər. Özünüzə belə sual verməmisiniz ki, niyə bu multiseriya 30 ildir çəkilir? Çünki müəlliflər yeni baş vermiş hadisələri o döyğə materiallarında yer ayırırdılar. Keçək növbəti feyk e, proqnozumsan. Trump prezidentli 11-ci mövsümün 17-ci seriyasında səhnələrin birində Lisa Simpson prezident Trump-a xatırladır. Serial 2000-ci ildə çıxıb. Burada hər şey sadədir. Serialın yaradıcıları Trampın abşin başçısı olma ehtimalına ironiya ilə yanaşmışdılar. Çünki o elə 1990-cı ildə prezidentliyə namizədliyini sürməyi planlaşdırılmışdır. Sadəcə o zaman istəyini həyata keçirə bilməmişdir. 2015-ci ildə professorlar, yəni dırnaq arası yenə interneti partlatdılar. Çünki Cizki serialının yaradıcıları Donald Trampın seçki kampaniyasının videosunu bir-ə-bir kadr-kadr parodi edib paylaşmışdılar. Seçki kampaniyası ilə videoları arasında cəmi 1 ay fərq var. Amma bu sarı pressanı dayandırmadı və onlar saxta məlumat yayıb multserialı az qalan əstağfer ola peyğamverə çevirdilər. Keçəy növbətçi dırnaqarası proqnozumuzda virtual reallıq. Bu cihazın zəngin tarixi var və buna baxmayaraq Simpsonların VR eynəklərinin görünüşünü proqnoz etməsinə hətta da onlayn məqalələr və videolar var. Niyə Simpsonlar bu cihazın görünüşünü ilk göstərən sayılırlar, mən başa düşmürəm. Axe oxşar ixtiralar başqa filmlərdə də göstərilib. Məsələn, 95-ci ilin Tony Mannik, 1992-ci ilin Çəmənbiçən filmində. Mən sizə daha da çox deyim. Bu qurğu Isaac Asimovun 57-ci ilin kitabında da göstərilib. Daha da uzağa gedək, daha da dərinə gedək. Bu qurğunun tarixi 1929-cu ildə uçuş simulyasiyaları üçün istifadə edilən Richak simulyatoru olan Link Trainer yaradıldığı vaxtdan başlayır. Sonra, keçən əsrin 50-ci illərində onlar sensorama cihazını mahiyyətca müasir dördlü kino teatrlarının xatırlayan, yəni analog olan və tezliklə ilk virtual reallıq cihazı Philcos Headset-i təqdim etdilər. Simpsonlar tozda qalib 60 il gecikdilər. Siz də deyirsiniz ki, və hər yerdə yazırsınız ki, onun simsları göstərib. Nə bilmən vallah. Növbəti proqnoz. Notre-Dame kilsəsi dəli mult serialı doğrudan da bu göstərilir və bura da mən artıq aciz qalıram. Bütün videoları deyiləklərimi unudum. Və sağ olun, salamat qalın. Amma bir balaca fəq var. Cizgi serialında ümmiyyətə kilsə yanmış. Yanğın yoxdur orada, bəs kadr hardandır? Gələn mən sizə izah edim. Məsələ odur ki, bu fake kadırdır. Serialın özündə yanğın yoxdur. Yalnız binanın özü var. Yalnız isə kompüterlə, yəni CJA ilə əlavə edib internetə buraxıb cəmiyyətə hələ saldılar. Özünüz fikirləşin də 700 seriyanı kimdə araşdıran, tapan, eləyən? Yəni də və yekunda gələb çatdıq Apple Watch-a. Apple Watch doğrudan da 2015-ci ildə buraxılıb. Lakin çizgi filmi yenə də heç nəyə proqnoz etməyib. Birincisi bu məqalələrin niyə xüsusi olaraq Apple cihazına istinad etdiyi aydın deyil. Çünki Omite True Smart və ya Samsung Galaxy Gear cihazları ondan bir neçə il öncə buraxılıblar. Və hətta Samsungdan olan CPHW P10 saat telefonu 20 il bundan qabaq da var idi. İkincisi, qol saatları fantaziyanın ümumi elementidir. Məsələn, 90-cı ildə saatlı radiosu ilə məşhur olan Dick Tracy haqqında komiksinin film adaptasiyası buraxıldı. Dick Tracy Watch isə 1946-cı ilin komiksinə göstərilib. Əvəcə Bilək Radiosu, Soram 64-cü ildə Bilək TV qəbuledicisi, 1980-ci ildə isə Bilək kompüteri göstərilib. Və bu elə bütün göstərilən xüsusiyyətlər də deyil. Alma sənənlərə yeni material vermişsiz. Təbii ki, edirəm. Bu hamıya aid deyil əlbəttə ki, amma iPhone-un sıfır fürsətlik üçün alanlara bu bəd xəbər olacaq. Mətnə mə Apple istənlərə bir xəbər verim. Bir çox texnologiyalar ə, əvvəlcə Samsungda, Xiaomi-də və başqa modellərdə çıxır, ondan sonra Apple-onu məlumisidir. Yəni bu bir fakt olsun. Amma əlbəttə ki, Apple telefonları çox keyfiyyətli olur və ondan əlavə təhlükəsiz olur. Bunu da nəzərə almaq lazımdır. Nəhayət ki, biz gəlib çatdıq kulminasiyaya, -yə. yəni kulminasiya nöqtəsinə. Əgər sənin videonu bura kimi izləmisənsə, ilk öncə təşəkkür etmək istəyirəm sənə. Sonra isə təbrik etmək istəyirəm. Təbrik ona görə ki, sən başdan etməlisən. Mənimlə araşdırmaya hazır oldun. Videonun məqsədi isə Simpsonları pis çıxartmaq değildi. Əksinə multserial kult səviyyəsinə layiq qalıb. Simpsonların auditoriyası 3 yerə bölünür. Birincilər sadiq fanlardır. Hansılar ki, sevdiyi multserialı həmişə gündəmdə saxlamaq üçün saxta prikollar düzəldirlər. Yəni bu fanalar bunu açıq zarafat mənasında edirlər, yəni bunu ciddi qəbul etmirlər heç. İkincilər pressa və saytlar hansıdakı özlərini gündəmdə saxlamaq üçün multserialı ilahələşdirirlər. Və üçüncülər bütün bunlara ciddi şəkildə inanırlar. Bu video qismən pressa üçün və tam olaraq üçüncülərə ünvanlanır. İlk öncə multseriala birbaşa inananları qınamıram. Bunun günahkarları isə feyk yayan pressadır. Amma mən heç olmasa bunu araşdırdım. Əfsuslar olsun ki, bir çoxlarımız heç də yoxlamırıq. Bəzən bu savaddızlıqdan irəli gəlir, bəzən səhlənkarlıqdan, bəzən tənbəllikdən. Yəni fərq etməzli səbəb nədir? Əsas məsələ odur ki, insanlar avtomatlaşıb, aşırı kütlə pərəstişleşib və sürü düşüncəsindədirlər. Videonun məqsədi özün hükümləri yox olan ayıltmasıdır. Mən də yuxulu olmuşam vaxtilə, burada o təancaq heçnə yoxdur. Bunu boyunuz ala bilirsənsə ümid var. Ala bilmirsinizsə sizə məsləhətim olacaq ki, kitab oxuyun, dünya görüşünüzü artırın. Məni planlayın, öz inkişafınızla məşğul olun, həm öyrənin və beyninizi məşq edin. Bir müddət sonra özünüz hər şeyi görəcəksiniz, başa düşəcəksiniz. Odur ki, çalışın presslərə, saytlara, kiminsə sözünə o dəqiqə inanmayın. Təhlil edin, düşünün, araşdırın. Yəni sizin öz zəkanız var. Ümidvaram az da olsa sizə nəsə xeyir verə bildim. Əgər bu videonu bəyəndinizsə, abunə olun və dostlarınızla paylaşın. Çox minnətdar olaram. Özünüzə yaxşı baxın. Salamat qalın.